Bugün Ayxanın arxiv şəkillərini incələyirik. Məncə bax incələməyək. Bu şəkil 2014-cü ilə aiddir. Retrikanın retrikalar Retrika. vaxtları idi. Allah elə bilirdim bu Dur, şu şəkildə Ayxan məndən çox yaraşıqlı iyi adam bax. yoxdur. Deyirəm sənə, elə bilirdim ki, bu şəkildə məndən yaraşıqlı adam yoxdur. Bu gün nə yazmısan bura? Nəysə, nəysə deyək, dərdləri boğduq içimizə. Sən 2014-ün, 2015-də nə dərdin var idi? Mənim 2015-ci ildə mamam çörək almağa göndərmişdi, getməmişdim. Hə. O var idi. Nə bilim, uşaqlıqdan belə olmuşuq da biz. Axı, bu duruşa çox fikirləşdin, duran. Ay o vaxtı hamı belə dururdu, qəmli tuta-tuta Bəs o qırmızı şalvar nədir? Mod idi onda. Dəbdir. O sən can sözün gözəlliyinə bax. Deyir, həyatı sevirəm çünki sən varsan. Mən də səni sevirəm çünki həyatsan. Duruşa bax bir dənə. Ayxan, sən bu sözlər öz içindən mi gəlir? Yo, hamısını yazırdım ki, romantik sözlər oradan götürürdüm. Hər isə mən Facebookuma baxarsan. Bu sözü görməlisiniz. Deyir, bu dünyada iki kor var. Biri məni görməyən sən, biri də səndən başqasını görməyən mən. Sözə bax. Sözlərə bax sən. Neçənci ildir bu? Görək neçə, 2015. 15. Mənim onda 12 Sən, yaşım sən var idi. dahisən Ayxan. Hə, ey. Zarfas mən bunu niyə paylaşmışam? Bu nədir? Dur deyən görək, altda nəsə yazıb. Hər kəs sevgilisi ilə əlaqəsini yazsın. Mən 7. 7 Nifrət nədir? edə-edə sevirəm. Oba. Ay, sən kimsə nifrət eləyə-eləyə sevirmişsən. Ay yalan Sən deyil. 2015 kimi sevirdin? O mən deyiləm. Mən deyiləm o.